Sabah Xocalı soyqırımının 29-cu il dönümü ilə əlaqədar bir sıra tədbirlər keçiriləcək. Bununla əlaqədar paytaxtda yerləşən Ana Harayı abidəsinin önündə 26 fevral anım günü ilə bağlı hazırlıq işləri artıq yekunlaşıb. Əməkdaşımız Hürü Əliyeva hazırda abidənin önündədir. Ən son məlumatları elə onun özündən eşidək. Hər vaxtınız xeyir olsun Hürü. Buyurun, eşidək sizi. Salam Jalə, Xocalı soyqırımının 29-cu il dönümü ilə əlaqədar olaraq Xətai rayonunda yerləşən Ana Harayı abidəsinin ətrafında işlər artıq yekunlaşıb. Abidə ətrafında abadlıq işləri aparılıb və abidənin ətrafı tamamilə təmizlənib. Burada dekorativ güllər və ağaclar əkilib. 1050 metr uzunluğunda olan parkda həmçinin mövsümi güllər də əkilib. Oturacaqlar yenilənib, əlavə oturacaqlar gətirilib, köhnə oturacaqlar isə yenidən rənglənib. Parka gələn insanların sayının çox olmasını da nəzərə alaraq burada oturacaqların sayı bir qədər də artırılıb. Və həmçinin burada Xocalı prospekti boyunca yerləşən binalarda və hasarlarda Xocalı soyqırımını əks etdirən bannerlər vurulub və Xocalı prospekti boyunca yerləşən binaların şüşələri tamamilə yuyulub, təmizlənib. İşıq sistemi yenidən qurulub, nasazlıqlar aradan qaldırılıb. Və artıq bugündən başlayaraq abidəni ziyarət etməyə gələn insanlar var. Onlar Xocalı qurbanlarının xatirəsini anırlar. Həmçinin sabah polislə gücləndirilmiş iş rejimində çalışacaq və vətəndaşlardan Daxili İşlər Nazirliyi vətəndaşlara xəbərdarlıq edərək bildirir ki, sabah vətəndaşlar pandemiyanı da nəzərə almalıdırlar və abidəni ziyarət edərkən 5 nəfərdən artıq qrup halında birləşməli deyillər. Sosial məsafə gözlənilməli və bura gələn ziyarətçilər mütləq şəkildə maskalardan istifadə etməlidirlər. Həmçinin sürücülərə də xəbərdarlıq edərək Bakı Şəhər Baş Polis İdarəsi bildirir ki, sabah səhər saatlarından təxminən səhər 07:00-dan başlayaraq axşam tədbir başa çatana dək Xocalı prospekti və həmçinin burada Yusif Səfərov küçəsi, Nəcəfqulu Rəfiyev küçəsi, Nobel prospekti və burada kəsişən küçə və prospektlər prospektlərdə nəqliyyatın hərəkəti məhdudlaşdırılacaq. Sürücülərdən xahiş olunur ki, sabah bu istiqamətdə əsasən bu istiqamətdə sürücülər az hərəkətdə olsunlar və daha çox ictimai nəqliyyatdan istifadə etsinlər ki, hər hansı bir problem də yaranmasın. Məndən hələlik bu qədər, Jalə. Təşəkkür edirəm Hürü, ətraflı məlumatınız üçün.